başlamaq istəyirəm prezidentin köməkçisi Əli Həsənovun son baş məqaləsindən. Və mən belə başa düşdüm ki, prezident aparatında əməlli başlı narahatdılar və çıxış yolu axtarırlar. Bilmirəm, siz bu baş məqaləni oxudunuz, hansı təəssürat sizdə yarandı? Bu sülhə çağırışdı mı, yoxsa müharibəyə çağırışdı mı? Əvvəla onu demək istəyirəm ki, Azərbaycanda bu gün baş verənlərin hamısından yəni mən maraqlanıram və bilirəm nələr baş verir. Əsasən də Əli Həsənovun mətbuat konfransı keçirib jurnalistlərə əvvəla onu demək istəyirəm ki, biz hamımız, bütün Azərbaycan cəmiyyəti bilirlər bu jurnalistlər kimlərdilər. Kölə jurnalistlər mən onları adlandırardım. Çünki birbaşa hakimiyyətin, prezidentin əmri ilə ev alan, maaş alan, hər hansı bir premiya alan jurnalistlərdir və Əli Həsənov onlara əmr verməkdə o bilir kimlərə əmr verir. Açıq şəkildə mən onu dinlədikdə şok oldum ki, açıq şəkildə mətbuatda deyir ki, siz xaricdə yaşayan anti-rejim azərbaycanlılara, onlar bizi anti-Azərbaycan adlandırırlar, çünki onlara heylə sərf eləyir. Anti-rejim azərbaycanlılara müharibə elan etməlisiniz. Siz, bu nə suskunluqdur? Valla cavab tapa bilmədim. Bu Azərbaycanda olan vəziyyəti yumuşaltmaq yox. Hətta mən belə deyə bilərdim ki, belə bir insan tərəfindən vəziyyətə, duruma nə bilim, bir yanacaq səpmək, bir od vurmaq kimi, barıt səpmək kimi bunu mən adlandırardım. Bunu da ki, yəni mən... Siz bunu sülhə çağırış kimi görmürsünüz? Məsələn, yox. Gəlin, qırağa kənara qoyaq bu qarşılıqlı təhqiri, gəlin, məntiqə gələk, rasional olaq. Yəni, bunu bu cür qəbul etmədiniz. Hesab edirsiniz ki, bu əksinə daha da sərtləşmə və belə deyək, müharibəyə çağırışdır. Çünki mən əvvəla bunu deyim ki, bu biz dedikcə ki, Azərbaycanda rejim var, diktatura var, hər kəs bizə deyir ki, yox, diktator yoxdur, rejim yoxdur, bizdə demokratik bir respublika var. Bu cürə davranışlar bir daha sübut edir ki, Azərbaycanda heç bir qüvvə ilə, heç bir fikirlə razılaşmır bu rejim və bunun bu rejimi idarə edən məmurlar. Hər hansı bir negativ fikirli, bunların apardığı siyasətə negativ bir fikirli insan olursa, bunlar həmən müharibə elan edirlər, təhqirə keçirlər və həmən deyirlər ki, xarici qüvvələrdən maliyyələşən, erməni lobbilərinə işləyən, yəni bu bir daha sübut edir ki, bu rejim heç nəyə açıq deyil, heç bir Azərbaycan, özlərindən başqa heç bir Azərbaycan vətəndaşının fikri ilə razılaşmaq istəmirlər, tolerant deyillər və diktatura rejiminin ayaqda qalması üçün həmən müharibə pozisiyası alırlar bu insanlara qarşı. Amma eyni zamanda yəni mən bunu həm də bir 20 ildən artıq mətbuatda olan, belə deyək, ənənəvi mətbuatda olan bir şəxs kimi öz müşahidəmlə bölüşürəm. Yəni indiyədək belə deyək, bütün bu mətbuatında, bütün bloqerlərində, sosial medianında çıxışları və onları olan rəyi nəzərə alsaq, iqtidarın və sizin çıxışlarınıza olan rəyi götürsək və sizin keçir təşkil etdiyiniz etiraz aksiyalarına olan bu reaksiyanın nəzərə müqayisədə görərik ki, sizinkilər daha kəsərlidir, hər halda onu eşidən var və ona reaksiya verən var. Və belə çıxır ki, o zaman bu iqtidarın elə dili sizin işlətdiyiniz dildir. Yəni, siz onların dilini tapa bilmirsiniz, madəm əgər buna reaksiya varsa. Çünki yəni, bütün o yazılar, bütün o araşdırmalar və s. Yəni, ona belə deyək, belə bir ciddi reaksiya yox idi. Amma bugün məxsusi olaraq Orduxanın və Orduxanların belə deyək, qarşısını almaq üçün biz yeni televiziya açıldı, çox tələm-tələsi televiziya açıldığını şahid oluruq. Gündə hər gün prezident aparatı hansısa yeni bir bəyanatla çıxır. Edir. Yəni, madəm ki, bu dil işləyirsə, onu eşidirlərsə, bunu qulaq asırlarsa, o zaman bu dil dayandırılmalıdır mı? Yəni, bu mübarizə üsulu dəyişdirilməlidir mi? Əksinə, əksinə. Əsasən deyirlər ki,
çalışırlar ki bizi başka semtlərə yönəltsinlər. Biz özümüzü, mən şəxsin, Tural Sadikli və mənim dostlarım olsun, Emin Milli olsun, siz, Sevinç Osman qızı və başqa dostlar, biz müdafiə pozisiyası qurmuşuq. Ən müsbət müdafiə pozisiyası hücum pozisiyasıdır. Hücumdakı biz niyə hücum edirik? Çünki bunlar durmadan deyirlər ki, indiyə qədər tanınmayan simalar, bunların fikir verin ki, hakimiyyəti təmsil edən və bugün yeni televiziyanın açılması belə kim tərəfindən? Yəni, eyni simalar, eyni sözlər, eyni argumentlər, eyni şərlər, eyni böhtanlar. 20 ildir, 25 ildir edirlər bunu və yeni bir simanın ortaya çıxması, yeni bir qüvvənin ortaya çıxmasını bunlar gözləmirdilər. Yəni, hər şeyi hesab çəkmişdilər, bizə hesab çəkmirlər və doğrudan da nə qədər olmasa da indi bu şəhər qara yaxma kampaniyası bu çox sürətlə inkişaf edir bunların aləmində. Bizə qarşı bunların bu ortada olan bugün demokratik insanların və Azərbaycanı doğrudan sevən, mənafi güdmədən, məna güdmədən bu insanları bilirlər ki, bizə atacaqları şər hamısı yalandır və əllərində heç bir sübut yoxdur. Və ona görə də aqressiv şəkildə bizi xalqa, artıq xalq tanıyır hər kəsi. Biz son 3-4 ildə sosial şəbəkələrdə göstərdiyimiz fəaliyyətlə xalqımız doğrudan da anlayıb ki, kim doğrudur, kim yalandır. Hər il bizə vədlər verirlər elə bir Qarabağdan. Qarabağı alacaq, amma bizim oğullarımız hər gün şəhid olurlar. İlham Əliyev heç bir tədbir görmür. Əksinə o götürüb öz xanımını vitse-prezident təyin edir və 4-cü dəfə prezident olmaq istəyir. Və bu insanlar ki var İlham Əliyevin ətrafında bizə şər atırlar ki, biz anti-milli, anti-Azərbaycan bir qüvvələrik və bizi anti-Azərbaycan qüvvələr maliyyələşdirir ya dəstəkləyir. Bunlar əslində öz kürklərinin dərdinə qalıblar. O rusların bir sözü var, za svoyu şkuru ani volnuyutsa. Ona görə ki, bunlar o qədər qırtlaqlarına qədər rüşvətə, korrupsiyaya, cinayətə bulaşıblar ki, bunlar bilirlər ki, İlham Əliyev hakimiyyəti bu rejim dəyişilərsə, bunların hamısı cinayət məsuliyyətinə cəlb olunacaqlar. Ona görə də bunların heç bir şansı yoxdur başqa cür bu insanlarla rəftar etməyə. Madam indi maliyyələşmədə günahlandırılarsa, gəlin maliyyələşmədən danışaq. Məsələn, mən özüm haqqında bunu deyə bilərəm ki, mən heç kəsdən maliyyə almıram və heç bir qrant almıram, heç bir qrant təşkilatından heç bir maliyyə almıram. Mən bunu könüllü olaraq edirəm etdiklərimə. Sizdən soruşmaq istəyirəm, sizin maliyyəniz hardandır? Əvvəla mən demək istəyirəm ki, maliyyələşmə dedikdə biz nə edirik ki, maliyyələşək? Biz yox, yəni Orduxan siz şəxsən özünüz, hansısa bir beynəlxalq qrant təşkilatına, hansısa bir qrant layihəsində iştirak edirsinizmi? Mənim özüm hələ ki, bugünə qədər heç bir siyasi partiyanın və heç bir təşkilatın nə üzviyəm, nə özümün heç bir təşkilatım yoxdur. Əgər bir insan, mən video blogerəm və aktivistəm. Və gördüyüm işlərin də hamısı çox kiçik məbləğdə pullara aiddir. İkincisi, onu deyim ki, mən açıq şəkildə Orduxan Teymur... Kiçik pullara aiddir nə deməkdir? Yəni, xərcdir? Yəni, mən benzin... Demək ki, Amsterdamdan mən gedirəm Berlinə. Amsterdamdan gedirik Berlinə. Mənim maşınımın tək başına getsəm, Amsterdamdan gedib Berlinə qayıtmaq dizel pulu 60 avro eləyir. Və mən maşında 4 nəfər götürsəm, adama heç 12-13 avro eləmir bu. Bu bir. İkinci də ki, ora gələn insanların hamısı... Yəni sizin viza xariciniz yoxdur, özür istəyirəm sözünüzə kəsdimə görə. Sizin viza xariciniz yoxdur, sizin də vətəndaşlıq var. Siz belə də təyyarə xariciniz yoxdur, çünki siz bu məsafəni öz maşınınızda qəbul edirsiniz. Təyyarə xaricim olsa da belə, mən özüm, mən açıq şəkildə heç demək istəyirəm ki, mən heç kimə hesabat verməyə belə məcbur deyiləm. Heç atıcı bugün apardığım mübarizəni mən Azərbaycan üçün və Azərbaycan xalqı üçün edirəm. Mən Azərbaycan xalqının qarşısında belə heç hesabat vermək məcburiyyətində deyiləm. Çünki mən heç bir məmurun qohumluğum yoxdur, heç bir məmur olmamışam, Azərbaycanda heç bir mənim biznesim olmayıb,
və 16 yaşımdan mən ölkəmi tərk eləmişəm Azərbaycanı və mənim yetərincə bizneslərim olub ki, şəxsi bizneslərim, mən bugün heç bundan sonra 20 il, 30 il işləməsəm belə istədiyim ölkəyə istədiyim vaxt gedib gələ bilərəm və mən istədiyim vaxtı hər hansı bir tətil yerinə, Amerikaya, dünyanın hər yerinə uçub gəlməyə özümün şəxsi maliyyəm var. Və mənim ailəmdə, xanımımla mənim aylıq gəlirimiz 3-4 deputatın maaşı qədərdir. Yəni bunlar o qədər çaşıblar ki, o qədər korup... Ailənizin maaşı deyəndə mən özür istəyirəm. Xanımımla mənim işim, mən sizə deməyəcəm ki, mən nə iş görürəm. Çünki... İzləbəs, xanımınız o Azərbaycan vətəndaşıdır mı? Hansı ölkə vətəndaşıdır? Bunu mənim xanımım Hollandiyalıdır. Hollandiya vətəndaşıdır və milliyyəti də Hollanddır. Aydındır. Və siz deyirsiniz ki, 16 yaşında siz Azərbaycanı tərk etmişsiniz. Yəni, bütün bu illər ərzində amma Azərbaycanla əlaqənizin yəni, olması, ən son məlumata malik olmanız, bu nədən xəbər verir, bu nə ilə bağlıdır? Əsas məsələ də elə budur da. Əsas da odur ki, yəni, bunlar düşünürlər ki, sən Azərbaycandan harasa çıxıb getmisənsə, sən satqınsan. Sən Azərbaycanı sevə bilməyərsən. Özləri Azərbaycanı sevirəm sözü altında, korrupsiyanın içində, nə bilim, sındırılmış jurnalistləri ətraflarına toplayıblar. O qədər satqındılar ki, o qədər xəyanətkardılar ki, o qədər pulla hər şeyi bağlayıblar ki, bunlar heç fikirlərinə gətirə bilməzlər ki, hətta 16 yaşında Azərbaycanı tərk etmiş bir Azərbaycanlı təmənnasız vətənin sevər və qazancından o vətən üçün xərcləyə bilər nə isə, istədiyi bu aksiyalara ya başqa şeylərə. Və bir daha deyirəm, mən məcburiyyətində deyiləm maliyyə hesabatımı kiməsə verməyə. Çünki mən sərbəst bir insanam, siyasətçi deyiləm, mən blogerəm və Azərbaycanda bugünkü proseslərin gedişatı demokratik olmadığını, diktatora mənsub olan bir hərəkətlərin olması və rejimin hərəkətləri olması mənə bunu 100% sübut edir. Çünki mən 16 yaşımdan başqa dövlətlərdə yaşamışam. Həyat təcrübəm mənə bunu göstərir ki, Azərbaycanda bugün xaotik, diktator bir rejimi var. Yəni, avtoritar bir rejim var. Və buna qarşı hər hansı bir vicdanlı Azərbaycanlı maliyyələşmə fikirləşmədən, nə bilim, heç bir məna düşünmədən bu diktaturaya qarşı Azərbaycanın çiçəklənən gələcəyi üçün, demokratik gələcəyi üçün mücadilə verməlidir. Bu mücadilə hər cür ola bilər. Məsəl üçün, mənim metodum görürsünüz ki, necədir və sona qədər də belə gedəcək. Sizi bəs dəstəkləyənləri siz necə səciyyələndirərdiniz? Yəni, biz onlara da müxtəlif adlar verilməsinin şahidi olmaqda. Yəni, bax, sizin çağırdığınız etiraz aksiyalarına gələnlər, qoşulanlar ki, bu da özü də müəyyən dərəcədə özündə risk təşkil edir, onların simalarını görmək olur, onların Azərbaycanda ailə üzvləri olur ki, bütün bunları göz önünə almayaraq gələn, qoşulan, fəal iştirak edən. Yəni, onlar kimdirlər, hansısa bir partiya mənsubiyyəti var mı, hansısa siyasi qüvvə ilə əlaqəsi olan adamlardır mı, yoxsa belə deyək, qəbul olmuş klişələrlə desək, narazı elektoratdır mı? Necə siz xarakterizə edərsiniz? Mən Orduxan Teymurxan olaraq elə bir model ortaya qoymuşam ki, çünki mən bu son 7-8 ildə bəlkə 100 min dəfə təkrar etmişəm ki, mən heç bir partiyanın üzvü deyiləm, heç bir təşkilatın üzvü deyiləm və olmayacam da Azərbaycanda bu rejim çevrilənə qədər. Və insanlar bugün bizim ətrafımızda toplaşan insanların 95%-i heç bir partiyanın nə müsavatı, nə AXCP-nin, nə realın, nə nidanın üzvüdür. Bu insanlar məni özünə bir model seçib. Ki, baxın, Vorduxan Teym, özü də hamınız bilirsiniz ki, bütün jurnalistlər də, bu hakimiyyət özü də bilir ki, mən tək başına ortaya düşmüşəm. Və bugün insanlar gördü ki... Necə çıxmasız tək başına? Yəni, bir kameram, bir özüm və mitinglər. Elə olub ki, mən 3-4 gün arxaya kamera qarşısında tək başıma mitinglər keçirmişəm. Bilirsiniz nə yadıma düşür? Mahatma Gandhinin gözəl bir atalar sözü var. Mahatma Gandhi deyir ki, birinci sizə güləcəklər, ikinci sizi ignora qoyacaqlar, üçüncü siz ilə savaşacaqlar və dördüncü siz qalib gələcəksiniz. Çünki siz içinizdə bilirsiniz ki, ədalət üçün savaşırsınız və bunu insanlar gördü artıq. Hətta jurnalistlər var idi ki, belə çox mən anamın
Azərbaycanda 2009-cu ildə tutulanda anamın infarkt olub rəhmətə getməsindən danışanda gülə-gülə danışırdılar. İndi bu gün mən deyirdim ki, məni anamın yasına buraxmadılar. Anamın son günündə mənim onunla vidalaşmağa qoymadılar. Gülə-gülə baxırdılar. Çox istehza ilə baxırdı. Bu kim idi çıxdı ortalığa? Yəni hətta belə müxalifətdə olan insanları deyirəm ha. 2009-cu ildə mən üzr istəyirəm, mən bunu bilmirdim. 2009-cu ildə siz hələ Azərbaycandasınız və həbs olunmuşdunuz. Nəyə görə həbs olunmuşdunuz? Heç nədən mərkəzi baş prokuraturanın qarşısında bacım oğlu ilə getmişdik vağzaldan uzaqdan gələn bir qohumumuzu qarşılamağa. Orada polislər bizə dedi ki, maşını burada saxlaya bilməzsiniz. Vağzalın hər tərəfi boş idi. Ha. Maşın saxlaya bilməsini biz də dedik ki, niyə saxlaya bilmərik? Ağır söyüşlərlə dedilər ki, bəs bura general gələcək, bu dəqiqə hamı buradan rədd olub getməlidir. Mən də Avropada yaşayan insan, yəni mədəniyyət görmüş bir insanam, bilirəm ki, polis xalqa xidmət etməlidir. Mən dedim, burada yüzlərlə yer var, biz niyə qoya bilmərik? O ağır, hətta anabacı söyüşünə qədər bizi təhqir etməyə başladı. Mən də maşından çıxdım, dedim ki, sən vətəndaşı niyə belə təhqir edirsən? Atriyat çağırdılar, bizi bacım oğlu ilə ikimizi də götürdülər baş prokuraturaya, orada qarşıda da bilirsiniz orada vağzalda. Və sonra bizə mənə xuliqanlıq, nə bilim polisin mundirini yırtmaq, sonra prezidenti təhqir, yəni bilirsiniz ki o rus demişkən abıçniye dela, hamısını bastılar və 5 ildən 7 ilə qədər mən iş gözləyirdi. Mən heç vaxt Azərbaycan vətəndaşı olmamışam. Mən həmişə Azərbaycan pasportu məndə heç vaxt olmuyub. Sovet İttifaqının vaxtından da məndə Sovet pasportu olub. Yəni 16 yaşınız tamam olanda mən Rusiyaya gəlmişəm öz metrikamla. Doğum haqqında şəhadətnamə ilə qardaşımla gəlib Rusiyada yaşamışam və ondan da sonra Sovet pasportu almışam, əskərlikdə olmuşam və ondan da sonra Avropada yaşamışam. Yəni Azərbaycanda məni Azərbaycanlı olmayaraq belə tutublar və bunun haqqında mən hətta müxalif fikirli insanlara, müsavatçılara, AXCP-çilərə danışanda bunu istehza ilə qəbul edirdilər, gülə-gülə qəbul edirdilər. Mən deyirdim ki, gəlin Azərbaycana gedib gəlməyin, siz hamınız axı. Yəni 2009-cu ildə siz həbs olunanda sizdə Hollandiya pasportu idi, yoxsa ki Rusiya pasportu, Sovet pasportu idi? 2009-cu ildə Sovet yox idi. Yox, mən Hollandiya vətəndaşı idim onda. Hollandiya pasportu idi. Artıq, ya, artıq Hollandiya vətəndaşı idim. Bəs nə ilə bitdi o məsələ? Yəni siz düzgün sizə qarşı olanlar oldu və... Hollandiya dövləti Azərbaycan hakimiyyəti ilə biznes əlaqələri olduğuna görə məni satdılar. Bugün bütün Azərbaycanı Avropa Birliyi satdığı kimi. Yəni açıq şəkildə konsul 3 dəfə gəldi mənim məhkəməmə və dedi ki, sən rüşvət verib buradan çıxmalısan, yoxsa 7 il iş verəcək sənə despot Əliyevin despot polisləri. Mən də məcbur oldu ailəm, qohum əqrabam, tanışlar tapdılar. Çünki mənim heç fikrimdə də yox idi ki, heç nədən gedəm ya 3 il, ya 5 il, ya 7 il Azərbaycanın türməsində oturam. Və mən orada 3 dəfə saxta məhkəməm oldu və məhkəmələrimin üçündə də rəhmətlik anam mənim məhkəmələrimdə iştirak etdi və mən həbsdən azad olunandan sonra 3 ay mən həbsdə qaldım Bayıl türməsində. Ondan sonra məni məhkəmədən buraxdılar. Küllü miqdarda pullar xərclədikdən sonra miqdarını deməyəcəm. Küllü miqdarda pulları bizdən rüşvət olaraq aldılar. Bəli, məhkəmə, polis, nə bilim prokuratura. Bir onu deyə bilərəm ki, mənim müstəntiqim Cavid Əliyevdir Nəsimi rayonunda. 3-cü mərtəbəyə qalxdıqda sağ tərəfdə Cavid Əliyev adında bir müstəntiq idi. Çox üzr istəyirəm, üzr istəyirəm. Rus demişkən Zavrajeniya çox həyatsız bir insan idi. Mən təcridxanada olanda gəlirdi, otururdu, ayağının üstünə atırdı. Saqqızı da qoyurdu ağzına. İngiliscə 1-2-3 söz öyrənmişdi. Nothing is personal. Everything is business, my friend. Hə. Belə şeylər deyirdi, yəni ki, mən burada pomidor alveri edirəm, bu mənim tükanımdır, səndəki alıcısan, pulun ver, al, get. Belə şeylər. Sonra anam rəhmətə getdikdə, anam xəstələndə, yataqda olduqda, mən çalışdım ki, viza alım, Azərbaycana gedim, mənə İstanbul səfirliyində, konsulluğunda, İstanbulda
o konsulun adı ya unuttum. O viza vermedi ve anam rahmete gitti. Anamın dəfnində iştirak edə bilmədim və bunu da mən hər kəsə danışdıqda neçə ildir? 2009-2010-cu il. Yəni mən çıxdıqdan sonra bir 8 ay sonra ya bilmirəm nə qədər çəkdi. Çünki doğrudan da o hadisələr baş verdiyi zamanlarda mən çox stresli həyat yaşayırdım. Çox bərbat vəziyyət idim. Yəni ona görə də çox şeylər yadımda qalmayıb. Amma hər şey yadımdadır ki, mənim anamı İlham Əliyevin, Heydər Əliyevin qurduğu rejim öldürüb və mən son günlərdə anamla görüşə bilməmişəm. Və ondan da sonra mən Avropada fəaliyyətimi həmişə davam etdirmişəm və yenə də maliyyə söhbətinə gələndə mən heç kimin qarşısında hesabat vermək məcburiyyətində deyiləm və bunu da etməyəcəm. Çünki mənim pulumun olduğu milyoner ola bilərəm ya mən nə ola bilərəm, Azərbaycanla heç bir əlaqəsi yoxdur. Yəni, mən çox gənc yaşlarımda Azərbaycandan kənarda yaşamışam, amma vətən sevgisi, Azərbaycan sevgisi, mən bütün, hətta Azərbaycanda mitinqlər olduqda belə mən tətil günlərimi o mitinqlər olan vaxtlara, seçkilər olan vaxtlara salırdım ki, gedim Azərbaycanda bu proseslərdə iştirak edim. Və gördüyünüz kimi bugün də belədir vəziyyət. Aydın da. Mən sizin elə ailənizlə bağlı soruşmaq istəyirəm. Yəni, prezidentin köməkçisi Əli Həsənov öz məqaləsini yazır ki, buna son vermək lazımdır, bunu dayandırmaq lazımdır bu təhqirləri. Bəs özləri dayandırıbmı? Yəni, bir neçə həftə əvvəl biz sizin Bakıdakı ailə üzvlərinizin ictimaiyyətin gözü qabağında kamera qarşısına çıxarılması, onların ictimai bir surətdə və sanki, belə deyək, feodal dövründə olduğu kimi bu cür imtina etmək, sizi pisləməsi, sizdən rəsmən imtina etmələrinin görüntülərini şahidi olduq. Bundan sonra vəziyyət necədir? Yəni, madəm əgər sizi bu ünsiyyəti, bu dili, bu aksiyaları kənara qoymağa çağırırlarsa, özləri də bunu ediblərmi? Yəni, ailənizdən aldığınız son məlumatlar nədən ibarətdir? Onlar qoyublarmı? Bilirsiniz ki, iki dəfə mənim bütün ailəmi həbs ediblər. Birinci dəfə keçən il fevral ayında eyni vaxtda hətta 2 yaşında körpə Selcanımızı belə əff etmədilər. 39 qızdımay polis bölməsində 2 gün saxladılar. Onlara heç su içməyə belə icazə verməmişdilər. Bu öz yerində o keçən il mənim böyük qardaşımla bugün yenə həbsdə olan Səbuhi Zeynalovu 30 sutka heç nədən tutmuşdular. Tutmuşdular və bugün də siz gördünüz ki, bax, mən sizə əksi bir sual verə bilərəm. Jurnalistliyi qoyaq bir kənara. Siz xanım olaraq, bir Azərbaycanlı xanım olaraq, bu mənim bacılarımın gözü yaşlı, dodağı əsə-əsə, xalq televiziyası qarşısına çıxardıb, məndən imtina etdirməsini xalqa göstərərək və bununla qürur duyaraq, siz buna necə qiymət verirsiniz? Bu təhqirdimi, bu söyüşdümü, yoxsa bu nə deməkdir belə? Bax, siz bir Azərbaycan xanımısınız. Siz buna necə qiymət verirsiniz? Mən bu barədə danışmışam, Orduxan. Bu, əslində, yəni, heç bir çərçivəyə sığmayan bir axlaq nümunəsidir və çünki yəni ailə üzvünün bura heç bir daxili yoxdur. Bu bizim uşaqlıqda böyüyəndə bizə deyəndə ki, faşizm yaxud nasizm nədir? Biz belə deyək, böyüdüyümüz o filmlərdəki o baharın 17 anında o pəncərəni açır soyuqda uşağı soyuğa şaxtaya verməsi. Biz bunu təsəvvür edirdik. Yəni uşağın burada günahı nədir ki, siz onu buraya qatırsınız? Yəni o Selcanın başına gətirilən qızdırma ilə həbsxanaya götürülməsi həmin o nasizm bir formasıdır ki, biz inanılmaz biz onu müasir dünyamızda yaşayırıq və əlbəttə ki, bu hər bir azab, bütün bizim cəmiyyətimiz üçün bir həyəcan təbləsi bir təhqirdir ki, bu ümumiyyətlə baş verə bilir. Kiməsə görə adiyyatı olmayan, hansısa bir başqa bir şəxsin qohumu olduğuna görə Azərbaycan vətəndaşları öz torpaqlarında, öz ölkələrində belə bir təhqirə, belə bir davranışa məruz qala bilirlər. Amma mən sualım sizə ondan ibarətdir ki, bax, həmin o kadrlardan sonra ki, hər bir Azərbaycan, o cümlədən mənim də və
mənim ki, millərlə digər Azərbaycan vətəndaşını da təsirləndirən o görüntülərdən sonra nə dəyişdi? Yəni, madam sizi sülhə çağırırlarsa, özləri sülhə başlayıblarmı? Özləri bu qadınlardan, bu uşaqlardan üzr istəyiblərmi? Onlara dəyməyəcəklərinə zəmanət veriblərmi? Yoxsa ki, bunlar boş sözdür, bu yalnız ictimaiyyət üçün deyilən kəlmələrdir? Əlbəttə, siz fikir verirsiniz ki, bunlar bizi sülhə səslədikcə yenə eyni bir hadisə Vidadi İskəndərlinin atası ilə bağlı qəbrəstanlıqda baş verən hadisə. Bu nə deməkdir yəni? Bugün müasir bizim güclü polisimiz var, bizim güclü ordumuz var, biz müasir üsullardan istifadə edirik, hər yerdə kameralar var. Biz buradan bağırdıqca ki, o insanlar cəzalandırılmalıdır, fərqi yoxdur. Vidadi İskəndərlinin atasının qəbridir, hər hansı bir xristiyanın qəbridir, buddistin qəbridir və bu təhqir olunub və olunub Azərbaycanda. Yəni, buna cavab belə vermirlər, insanları həbs etmək əvəzinə bunlar kontratakiya keçiblər və bizi daha da yüksək səviyyədə, daha da şiddətli təhqirlərə və tənqidlərə məruz qoyurlar. Çünki mən sizə açıq deyim ki, bu gedişatla və son 15-20 ildə Heydər Əliyev hakimiyyətə gəldikdən sonra biz hamımız, hətta İlham Əliyev özü, Mehriban Əliyeva və onların ətrafındakı bu xain məmurlar bilirlər ki, Azərbaycanda mülayim yolla, danışıqlarla və nələrləsə bu despot rejim gedən deyil. Və bunlar artıq o qədər çirkaba bulaşıblar ki, hər mən əgər razılaşmırlarsa mənimlə, demək istəyirəm ki, tapsınlar ən yüksək səviyyəli məmurlardan birini çıxartsınlar ortalığa ki, bu təmiz bir məmurdur. Hamısı rüşvətə, hamısı korrupsiyaya, xəyanətə və cinayətə bulaşmış insanlardırlar. Hər hansı bir insan keçmişə baxdıqda, diktaturaların keçmişinə baxdıqda görürlər ki, Lenin vardı, Stalin vardı, Kaddafi vardı, Asad vardı və Çauşesko vardır. Yəni, bu insanlar o qədər çirkaba bulaşıblar ki, bunlar vabank gedirlər artıq. Və heç bir vətən sevgisi, heç bir xalq sevgisi bunların içində yoxdur. Əgər bir qram bunların içində vətən və xalq sevgisi olsaydı, Azərbaycana bunlar bir gəlir mənbəyi kimi, bir şirkət kimi baxırlar. Ətrafındakı insanlarla hamısı ilə bir yerdə. Bunların bütün şansları bitib, tükənib. Bunlar hakimiyyətdə qala bilməzlər. Çünki bunlar Azərbaycanı məhv ediblər.